Biz tamaşaçılarımız, növbəti mövzumuz kişi sonsuzluğu, kişilərdə ümumiyyətlə prostat vəzi xəstəlikləri, cinsi funksiya zəifləməsi, onların səbəbləri və düzgün müayinə müalicəsi haqqında məlumat vermək üçün qonağımızı studiyamıza dəvət edirəm. Xətai İstinsi Klinikasının dermatovenyroloq androloqa Azər Mirzəyev. Doktor, buyurun. Hoş gəlmişsiniz, doktor. Necəsiniz? Sağ olun. Təşəkkür edirəm. Gəldiyinizə görə. Keçin istəyirsiniz biz əyləşək. Çox xoşdur sizi yenə də studiyamızda görmək. Təşəkkür edirəm. Biz təşəkkür edirik və əziz tamaşaçılarımız, nəzərinizə çatdırım ki, proqramımız canlı yayımlanır. Suallarınız varsa, özünüzlə əlaqədar həkim @xətai Instagram səhifəmiz üçün aktivdir, yazıb göndərə bilərsiniz. Və Azər doktor, ümumiyyətlə qeyd elədim ki, kişi sonsuzluğu, cinsi funksiya zəifləməsi, bu haqda məlumat verəcəksiniz. Səbəbləri nədir? Belə başlayardıq. Ümumiyyətlə, kişilərdə cinsiyyət funksiyasının pozulması dedikdə, burada təkcə, yəni deyirəm də, cinsi funksiyadan söhbət getmir. Yəni ki, ola bilər ki, prostat vəzi də bu əlaqədar olsun, böyrək sistemi ilə əlaqədar olsun. Yəni bunlar bir kompleks şəkildə bu məsələyə yanaşmaq lazımdır. Kişilərdə çirik cinsiyyət sistemi, yəni reproduktiv sisteminin problemləri ilə bağlı məsələlər həmişə aktual olmuşdur və hal-hazırda da bu aktualdır. Yəni ki, son vaxtlar, yəni ki, son illər bu sahədə xəstələrin müraciətləri artmışdır. Bu da ondan irəli gəlir ki, onlar artıq özlərində bu problemləri hiss edirlər. Yəni ki, cinsiyyət sistemində əmələ gələn zəiflik bu artıq siqnaldır və bu onlar artıq başa düşməlidirlər ki, problem vardır və buna düzgün yanaşmalıdırlar. Bunun üçün ilk növbədə düzgün müayinə bu müalicənin əsasının birinci hissəsini, onun düzgün müayinəsi təşkil edir. Cinsi funksiyanın pozulması bir neçə səbəblərdən olur. Ola bilər ki, bu hər hansı bir daxili orqanlarda gedən bir patoloji prosesin nəticəsində baş versin. Ola bilər ki, prostat vəzi ilə əlaqədar olsun. Və yaxud da sizin cinsiyyət sistemində olan müəyyən infeksion xəstəliklər, hansı ki, bunlar vaxtı ilə cinsi yolla keçən xəstəlikləri yoluxublar. Bunlarda xroniki halda bu davam edir və sonra bu təbii ki, prostat vəzi və digər orqanlara öz mənfi təsirini göstərir ki, sonda bu da gətirib cinsi zəifliyə və sonsuzluq problemi ilə xəstəni üz-üzə qoya bilər. Cinsi funksiyanın pozulmasının əmələ gəlməsində, bayaq dediyim kimi, cinsi xəstəliklər, yəni infeksion xəstəliklər, burada daxildir xlamidiya, mikoplazma, ureplazma, qonoreya, trixomoniyaz kimi hansı ki xəstəliklərdir ki, bu barədə biz əvvəllər də danışmışıq. Və eyni zamanda endokrinoloji sistemdə olan problemlər, yəni ki, hormonal problemlər ilə əlaqədar ola bilər. Eyni zamanda sinir psixoloji, yəni ki, problemlər gətirib bu xəstələrdə bu kimi problemlər yarada bilər. Yəni ki, bu xəstələrdə problem olduqda buna bir tərəfli yox, biraz geniş baxmaq lazımdır bu problemin həllinə. Yəni ki, araşdırmaq lazımdır ki, bu haradan qaynaqlanır. Yəni demək istəyirəm ki, gənc, orta və yaşlı nəslin nümayəndələrində bu xəstəliyin klinikası fərqlənir. Və ona görə də buna bir qədər profesional nöqtəyi nəzərdən yanaşmaq lazımdır ki, problemi tapıb və onu düzgün çözmək, düzgün həll eləmək lazımdır. Yəni siz xüsusən vurguladınız cinsi yolla keçən xəstəliklər və onların fəsadları haqqında istəyərdim, məlumat verərdiniz. Cinsi yolla yayılan xəstəliklər, dediyim kimi, bunlar, bayaq demişdim, yenə də deyirəm, yəni ki, bunlar hansı ki, adından da görsəndiyi kimi cinsi yolla keçən xəstəliklərdir. Burada söhbət gedir qonoreya, trixomoniyaz, xlamidiyoz, mikoplazma, ureplazma, herpes, bəzi hallarda isə daha ciddi xəstəliklər, hansı ki, siflis və digər daha ağır xəstəliklərlə biz danışa bilərik, haqqında danışa bilərik. Ancaq bunlar əsasən İlin bütün fəzillərində, əsasən də yay fəzillində bunlarda aktivlik müşahidə edilir. Bu da, dediyim kimi, isti hava şəraiti və insanların miqrasiyası, yəni onların xaricə səfər eləmələri və yaxud ölkə daxilində turistlərin axını ilə əlaqədar biz son zamanlar cinsi infeksiyaların yayılmasını, onların aktivləşməsini müşahidə edirik. Bura əsasən xlamidiyoz, trixomoniyaz, qonoreya kimi xəstəlikləri biz göstərə bilərik. Bu xəstəliklərdə ilkin simptomlar əsasən cinsiyyət sistemində sidiyə çıxarkən göynəmə, yanğı, ağrının olması, tam sidiyə çıxa bilməmək hissinin olması, bunlarda gecə vaxtı tez-tez sidiyə durma, sidik kanalından irinli ifrazatın axması, bunlarda qarın aşağı nahiyyəsində ağrı, diskomfort, bu kimi hallar ilk növbədə özünü göstərir ki, bu cinsi yolla yayılan xəstəliklərin ilkin əlamətləridir. Ancaq bəzən xəstələr bunu qaçırırlar və onlar buna fikir vermirlər, bəzən də hər hansı bir dostun köməyinə müraciət edirlər və yaxud da ki, apteka müraciət edib hər hansı bir dərmanı alırlar, içirlər və proses bir qədər sönür. Ondan sonra yenə də, deməli, bir neçə vaxtdan sonra, təxminən 15-20 gündən sonra yenə də aktivləşməsi müşahidə olunur və bu da xəstələr özlərini artıq ikinci dəfə problemlə üz-üzə qoyur.
qoyurlar. Ona görə də ilk növbədə bu xəstələrdə ilkin simptomlar meydana çıxdıqda artıq onlar görürlər ki, bayaq sadaladığım o klinik əlamətlər onlarda vardır və onlar müraciət etməlidirlər ki, bunu aydınlaşdıraq görək hansı infeksiyadır. Yenə də deyirəm, heç də bütün infeksiyalar eyni sxemlə müalicə olunmur. Və burada hər bir xəstəliyi aydınlaşdırdıqdan sonra onun müalicəsini yanaşmaq lazımdır. Digər əlamət, bayaq dediyim kimi, bu xəstələr müalicə olunmadıqda, xroniki hala keçdikdə, onlarda sonda bu cinsi zəiflik sonsuzluq problemi yarada bilər. Cinsi zəiflik zamanı da, bayaq dediyim kimi, bu əgər birbaşa sırf cinsi infeksiyalarla bağlıdırsa, bu bir başqa bir formada keçir. Bu xəstələrdə ilkin olaraq, yenə dediyim kimi, o bayaqki əlamətlər, yəni sidiyə çıxarkən diskomfort, sidiyə tam çıxmamaq, qırıq-qırıq çıxmaq bu kimi hisslər. Sonra bu prosesin sönməsi və itməsi müşahidə olunur və sonra alınır artıq cinsi funksiyanın zəifləməsini görürlər. Yəni potensiya artıq əvvəlki kimi deyildir və onlar başlayırlar narahat olmağa. Bu çox vaxt biz bunu gənc və orta yaşlı nəsil nümayəndələrində müşahidə edirik. Eyni zamanda hər hansı bir soyuqlama və yaxud prostat vəzinin soyuqlaması, infeksiyanın prostat vəziyyə düşməsi ilə də əlaqədar cinsi zəiflik baş verə bilər. Yəni ki, birbaşa cinsi zəifliyin əmələ gəlməsi prostat vəzi xəstəlikləri ilə birbaşa əlaqədardır. Çünki qalxan yolla infeksiya prostat vəziyyə düşə bilər və burada prostat vəzidə müəyyən problemlər yarada bilər ki, onlarda da sidiyə çıxma haqqının pozulması, sidiyə çıxarkən ağrılı olması və yaxud gecə vaxt tez-tez sidiyə çıxma bu artıq kəskin prostatitdən xəbər verir. Bəzi hallarda isə xroniki prostatit biz müşahidə edirik və onlar bizə daha çox xroniki prostatitlə şikayətlərlə müraciət edirlər ki, onlarda bu çox vaxt infeksiyalarla yox, birbaşa durğunluqla əlaqədar olunur. Buna durğunluq prostatiti, kongestiv prostatit də deyilir ki, bu xəstələrdə də ilkin simptomlar sidiyə çıxma aktının zəifləməsi və yaxud təzyiqin aşağı düşməsi, ağrılı olması, qarın aşağı nəhəsində ağrıların olması və sonda da dediyim kimi cinsi zəiflik problemi xəstələrdə deməli baş verir. Və bunlar bəzən müəyyən apteklərə müraciət edirlər, dərman qəbul edirlər və prosesi daha da dərinləşdirirlər. Ona görə də ilk növbədə xəstəliyin klinikasını artıq müşahidə etdikdən sonra düzgün ona uyğun profesional həkimə müraciət etmək və onu araşdırıb və düzgün müalicə taktikası seçmək lazımdır. Mən istəyirəm, əziz tamaşaçılarımız, bir də nəzərinizə çatdırım ki, qonağımız Xətai Estetik Klinikasının dermatovenyoroloq, androloq Azər Mirzəyevdir. Mövzumuz kişi sonsuzluğu, prostat vəzi xəstəlikləri, cinsi funksiyanın zəifləməsi, düzgün müayinə və müalicəsi haqqındadır. Əgər suallarınız varsa, həkim alt xətt üçün Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Canlı yayımda Azər doktor suallarınızı cavablandıracaqdır. Və doktor, prostat vəzi xəstəlikləri də qeyd elədiniz ki, artıq gətirib çıxarır. Yəni bu da cavan yaşlı şəxslərdə və yaxud da yaşlı insanlarda, yəni fərqlənirmi bu xəstəliklər? Cavan yaşlı nəsil nümayəndələrində çox biz kəskin prostatiti müşahidə edirik. Bunlar deməli temperaturun artması, yəni dediyim kimi müəyyən enli ifrazatın gəlməsi ilə baş verə bilər. Yəni ki, kəskin prostatit, yəni deyirəm, özünü bir bazar kəskin formada göstərir, adından da görsəndiyi kimi və bu gənclərdə, cavanlarda müşahidə olunur. Amma bu elə də çox bir faiz təşkil edəmir. Əsasən biz çox vaxt bayaq dediyim ki, xroniki prostatiti müşahidə edirik. Bu da durğunluqla əlaqədardır ki, aşağı çanaq orqanlarında durğunluğun yaranması və yaxud vaxtilə keçirilən hər hansı bir xəstəliyin orada artıq özünə qalıb yuva salması və onun sonra prosesin xroniki formaya keçməsi xroniki prostatitlə xəstəni üz-üzə qoyur. Bu xəstələr əsasən bizə orta yaşlı, bir qədər yaşlı nəsil nümayəndələrində biz xroniki prostatiti müşahidə edirik. Onlar bəzən bu qaçırırlar vaxtı və onlar bunu bəzən düşünürlər ki, özü keçər və yaxud müəyyən dərmanlardan istifadə edirlər. Ancaq sonradan onlarda müəyyən cinsi funksiyada olan zəiflik onları həkimə müraciət etməyə vadar edir. Burada da bir neçə səbəblər vardır. Dediyim kimi, kəskin prostatitdə proses tez bir zamanda, yəni ki, müalicəyə tabi olur və orada müəyyən biz antibiotiklərdən də istifadə edirik və digər müalicə taktikası seçirik. Amma xroniki prostatitdə biraz fərqli yanaşma tərzi olmalıdır. Çünki burada xəstənin yaşı və vəziyyəti nəzərə alınmalıdır və burada dediyim kimi bəzən proses aşağı çanaq orqanlarında qan dövranının pozulmasına, mikrosirkulyasiyanın pozulmasına gətirib çıxardır. Eyni zamanda müəyyən qədər damarlarda aterosklerotik proseslər gedir. Yaşlı nəsil nümayəndələrdə biz deməli prostat vəzinin fizioloji hipertrofiyasını, yəni onun böyüməsini müşahidə edirik və bu çox vaxt bəzən adenoma ilə nəticələnir. Ona görə də ilkin dövrdə əgər xroniki prostatitdə düzgün yanaşma baş versə, o xəstələri biz bir qədər onun ömrünü uzatmış olaraq nə mənada? Yəni ki, prostatın o sonrakı fəsadlarının qarşısını ala bilərik müəyyən müalicə vasitələri ilə. Bunu biz nail oluruq buna ki, bunun hansı ki bizim üçün fəxətayı
estetik klinikasında bunun için her bir şərait yaradılmışdır. Yəni ki, burada biz həm medikamentoz müalicə, həm təbii, həm qeyri-təbii, həm fizioloji müalicə metodlarından istifadə edirik ki, həmin bu xroniki prostatit olan xəstələri müəyyən kurslarla müalicə edirik. Yəni burada xroniki prostatitdə xəstə heç də bir kursda sağalmır. Yəni ki, burada növbəti etapda fizioterapevtik müalicə proseduraları var, daha sonra digər rehabilitasyon prosesləri var ki, bunların hamısını kompleks şəkildə edəmək lazımdır ki, xəstə sonda sağalsın və məmnun qalsın. Doktor, bizdə tamaşaçılarımız, bir tamaşaçımız proqramanın nəticəsini sizdən xahiş edib ki, amma tam da qeyd eləməyib, sayını qeyd eləməyib. Sadəcə qeyd edib ki, irəli hərəkətlər 27%. Sonra rəqs hərəkətlər 45 və hərəkətlər 28%. Yəni problem var ailədə hamilə qalma problemi qeyd edilir ki, bu səbəbdən ola bilərmi? Ümumiyyətlə, əgər sonsuzluqdan söhbət gedirsə, ilk növbədə təbii ki, biz spermoqrammanın analizini xəstədən yəni istəyirik və onu əldə edirik və bundan sonra spermoqrammanı biz başlayırıq, yəni ki, bunu çözməyə və onu aydınlaşdırmağa ki, problem hardadır. Burada əgər söhbət spermatozoidlərin aktivliyinin aşağı olmasından gedirsə, bayaq indi sual verən şəxsdə də mən başa düşürəm ki, bir qədər orada zəiflik vardır. Yəni 27-28 dərəcə spermatozoidlərin aktivliyinin olması bu maylanmanın yəni ki, baş verməsi üçün müəyyən problem yarada bilər. Yəni ki, orada çalışmaq lazımdır ki, maksimum hərəkətlərin sayı çox olsun. Yəni ki, əgər azaspermiyadan söhbət gedirsə, biz onun normal spermiya, yəni ki, normal spermatozoidlərin normal aktivliyinin gətirib çıxartmalıyıq ki, yəni ki, bu ola bilər ki, yəni deyirəm də, müxtəlif normativlər vardır. Bəzi normativlərdə bu 30-35, bəzilərində isə 50 dərəcə, 50% üstündə olur. Ona görə də biz laboratoriyada bunu aydınlaşdırdıqdan sonra o xəstə ilə, yəni ki, birbaşa üzbəyüz oturub söhbət eləmək və o analizləri əldə eləmək, yəni burada ola bilər ki, spermoqrammadan başqa bizə ola bilər lazım olsun hormonal sferanın yoxlanması. Çünki dediyim kimi, bu iki sahə bir-biri ilə çox sıx əlaqədardır. Yəni ki, hormonal sferada baş verən müəyyən problemlər də spermatozoidlərin aktivliyinin aşağı düşməsinə səbəb ola bilər. Eləcə də ola bilər ki, hər hansı bir cinsi infeksiya buna səbəbdir və ilk növbədə bunu araşdırıb, ondan sonra konkret bir söz demək olar, yəni müalicə haqqında düşünmək olar. Ümumiyyətlə, kişi sonsuzluğunun əsas yaranma səbəbləri, təbii ki, indi çoxdur səbəblər. Mən istəyərdim, o haqqda tamaşaçılarınıza məlumat verərdiniz, sadalayardınız zəhmət olmasa. Kişi sonsuzluğu yaranma səbəbləri çoxdur, amma bunlardan mən əsaslarının üzərində dayanmaq istəyirəm. Və demək istəyirəm ki, ümumiyyətlə, əgər ailə quran cütlüklərdə bir il ərzində, yəni ki, bu uşaq dünyada gəlmirsə, yəni ki, mayalanma baş vermirsə, artıq həyəcan təbili çalmaq lazımdır və mütləq şəkildə müraciət etmək lazımdır düzgün profilli həkimə. Və burada aydınlaşdırmaq lazımdır ilk növbədə bu xəstədə o spermoqrammanın vəziyyətini nə yerdədir. Ola bilər ki, spermatozoidlərin aktivliyi norma daxilindədir. Burada tamamilə başqa bir səbəbdən sonsuzluq baş verir. Ola bilər ki, cütlüklərdən, ola bilər ki, birində problem var, digərində yoxdur. Bizdə adətən çox vaxt problemi yəni xanımda, qadında axtarırlar. Amma çox vaxt görürsünüz ki, biz araşdıranda görürük ki, kişilərdə daha çox problem yaranır. Bəzən də bu 50-50-yə təşkil edir. Ona görə də dərhal qərar vermək və dərhal günahı kimdəsə axtarmaq lazım deyildir. Bunun yaranma səbəbləri cinsi infeksiyalardan tutmuş, hormonal pozunluq, sinir psixoloji gərginlik, bütün bunlar, yəni deyirəm də, bu əsas 3 faktor, yəni ki, sonsuzluğun əmələ gəlməsində problem yarada bilər. Eləcə də uyuşmamazlıq, ola bilər ki, hər iki şəxsdə bu maylanma baş verir, bu da uyuşmamazlıq nəticəsində əmələ gələ bilər. Yəni, istənilən halda, əgər bu cütlüklərdə, yəni ki, elə də ciddi bir problem yoxdursa, yəni spermatozoidlərin var, amma aktivliyi aşağıdırsa və yaxud da ki, belə deyək, yumurtalıqlar normal fəaliyyət göstərmirsə, onların fəaliyyətini bərpa eləmək, spermatozoidlərin aktivliyini qaldırmaq, bütün bunları eləmək və sonda müsbət nəticə əldə eləmək olar. Amma bəzi hallarda əgər problem dərindədirsə, o aspermiyadır, yəni ki, belə deyək, xəstədə spermatozoid yoxdursa, əgər bunda anadan gəlmə müəyyən bir ciddi bir problemlər varsa, əgər onda artıq digər süni mayalama metodlarından istifadə eləməklə sonda müsbət nəticə əldə eləmək olar. Bir tamaşaçımız sualını vardır ki, hansı cinsi yolla keçən infeksiya gətirib sonsuzluğa çıxara bilər? Ümumiyyətlə, cinsi yolla keçən infeksiyaların
bir çoxu əsasən də söhbət gedir xlamidioz, deməli trixomoniaz, qonoreya, bəzi hallarda isə herpes sitomegalovirus kimi cinsi yollan yayılan infeksiyalar gətirib sonsuzluğa çıxara bilər. Yenə deyirəm də istənilən halda cinsi problemi varsa bu şəxsin mütləq şəkildə onu həll etməlidir. Və yaxud da ki, nikaha girməzdən öncə bu analizlərin aparılması çox vacibdir. Çox vacibdir ki, sonda belə arzu olmaz nəticələr olmasın. Doktor, biz mövzumuza davam edəcəyik. Əziz tamaşaçılarımız, hal-hazırda Xətai İstetik Klinikası ilə bağlı bir video görüntümüz var. Buyurun, izləyin. Bəzi sevgilərin tərifi yoxdur, övlad kimi. Bəzi nemətlərin isə dəyəri ölçülmür, sağlamlıq kimi. Sağlamlığın yerində, sevdiklərin yanındadırsa, dünyanın ən zəngini sənsən demək. Həyat çox dəyərlidir. Onu xəstəliyə qurban verməyə dəyməz. Ediləcək işlər çox, vaxt qısadır. Ümidinizi itirməyin. Çünki hər şeyin çarəsi var. Həyata bağlanın. Çünki sizi ona bağlayan sevdikləriniz var. Sağlamlığınız etibarlı əllərdədir. Ondan əmin olun. Sağlam sabah, gözəl gələcək üçün Xətai Estetik Klinikası. Davam edir əziz tamaşaçılarımız. Mən bir daha xatırladım ki, mövzumuz kişilərdə kişi sonsuzluğu, onun yarama səbəbləri, prostat vəzi xəstəlikləri, cinsi funksiya zəifləməsi haqqındadır. Qonağımız Xətai İstetik Klinikasının dermatovenerolog, androloqu Azər Mirzəyevdir. Suallarınız varsa, həkim alt xəttəş Instagram səhifəmiz üçün aktivdir. Və doktor, biz davam edək. Xətai İstetik Mərkəzində sonsuzluq və cinsi zəiflik müalicəsi mərkəzi yaradılıb. Mən istəyərdim bu haqda məlumat verərdiniz tamaşaçılarımız. Çünki yəni fərdi olaraq necə məşğul olursunuz, yanaşma tərzi xəstələr necədir, müalicə? Mən sizə deyim, yəni Xətai İstetik Klinikası dedikdə çox vaxt elə insanlarda, bəzi adamlarda belə təsəvvür yaradır ki, burada biz ancaq estetik problemlərin həllində məşğuluq, dəri. Təbii ki, burada bütün o estetik məsələlər, damar problemləri, bütün estetik əməliyyatlar yüksək səviyyədə bizim klinikamızda icra olunur. Bunun üçün bu hər bir şərait yaradılmışdır. Yəni, istər yeni texnika nöqteyi nəzərdən, yəni aparat texnika demək istəyirəm, bunlar hamısı bizdə yüksək səviyyədə fəaliyyət göstərir. Ancaq eyni zamanda klinikamızda son 5 ildə cinsi zəiflik və sonsuzluğun müalicəsi mərkəzi yaradılmışdır. Və şəxsən mən bu işlərlə burada məşğul oluram və insanlar yavaş-yavaş başa düşürlər ki, yəni düzgün ünvana müraciət edəmək, düzgün profesional həkimə müraciət edəmək lazımdır. Çünki gələnlərin çoxunda mən baxıram onların əllərindəki o sənədlərə, müəyyən o istəyirsə, bayaq dediniz, o spermoqramma ilə bağlı araşdırmalar və yaxud da ki, cinsi xəstəliklər, sonsuzluqla bağlı problemlər. Çox vaxt, çox təəssüf ki, yanlış ünvanlara gedirlər. Yəni ki, tamamilə bu işlə məşğul olmayan insanlar görürsünüz ki, götürürlər bu işləri, görürlər və sonra da əmələ gəlməyəndə sonra da deyirlər ki, bu çox təəssüf ki, belə oldu. Amma belə olmamalıdır. Yəni, hər bir həkim öz işinlə məşğul olmalıdır. Eləcə də əczaxanalarda, apteklərdə xəstəyə düzgün istiqamət vermək lazımdır. Yenə də mən qayıdıram həmin sizin suala, yəni nəyə demək istəyirəm ki, bu mərkəzdə profesional şəkildə, əgər insanda sidik cinsiyyət sistemində, reproduktiv sistemində problem vardırsa, yəni ki, bu hiss edirsə, əgər sidiyə gedəndə çətinliyi var və yaxud cinsi funksiyası normal icra eləyə bilmir, prostatla bağlı problemlər var, sonsuzluqla bağlı problemlər var. Onlar birbaşa o mərkəzə müraciət edəməlidir. Bəli, birbaşa Xətai Klinikasına və birbaşa mənə müraciət edəməlidirlər. Biraz belə pafosdan çıxsa da, ancaq mən bunu demək məcburiyyətindəyəm. Çünki insanlar bilməlidirlər ki, hara gedirlər. Eləcə də bu barədə informasiyası olan insanlar bu informasiyanı digər insanlara ötürməlidirlər. Yəni, bilməlidirlər ki, burada belə bir fəaliyyət göstərən bizim həkimimiz vardır. Eyni zamanda mən demək istəyirəm ki, bu mərkəzdə biz profesional şəkildə bu cinsi zəifliyin müalicəsini məşğul. Yəni, burada zəiflik bayaq dedik, zəiflik ola bilər ki, sinir psixoloji olsun, ola bilər ki, hormonal sfera ilə bağlı olsun, ola bilər prostatla bağlı olsun, ola bilər cinsi xəstəliklərlə bağlı olsun. Bunun hamısını araşdırıb, bunun düzgün müalicə taktikası seçmək lazımdır. Çünki hər birinin müalicəsi ayrıdır, hər birinə yanaşma tərzi ayrıdır. Məsələn, insanda heç bir problem yoxdur, amma psixoloji sarsıntı keçiribdir, bunda cinsi funksiyası pozulubdur. Buna gedirlər müəyyən başqa həkimlərin yanına, onlar bir
yığın dərman yazılar. O dərmanlar hansı ki buna lazım deyil. Və yaxud da ki, apteka müraciət edir. O dərman istəyir, o sahədə, o üzrə bu problemlə bağlı və ona o dərmanı verirlər. Amma bu yanlışdır. Çünki o xəstə onu içir, tamamilə sonra çox ağır vəziyyətə düşür. Mənim şəxsən praktikamda belə hallar olub ki, cavan şəxslər müraciət ediblər. Mən görmüşəm ki, bunda heç bir problem yoxdur. Sadəcə olaraq ondan bir neçə söhbət, bir neçə seans söhbətinin aparılması və yaxud da yüngül bir preparatın təyin edilməsi o problemi həll edir. Ona görə mən demək istəyirəm ki, diqqətli olsunlar. Məhz bu sahədə məşğul olan həkimə müraciət etsinlər. Eləcə də sonsuzluqla bağlı. Yenə də deyirəm, sonsuzluğun müalicəsi mürəkkəbdir. Bunu hər bir adam eləyə bilməz. Hər bir həkim bunu eləyə bilməz. Həkim bu işdə mütəxəssis olmalıdır, professional olmalıdır. Mən yenə də deyirəm, bu sahənin həkimidirsə, buyura bilər, bu işlə məşğul olsun. Amma qeyri sahənin həkimə bu işlə məşğul olmasınlar. Mən üzümü tuturam ginekoloqlara. Ginekoloqlar bu sahəyə yönətməlidirlər həkimləri, yəni xəstələrini. Yəni ki, əgər onlar görürlər ki, cütlükdə problem varsa və burada problem əgər kişidədirsə, o kişini mütləq şəkildə o sonsuzluqla məşğul olan həkimə yönətməlidirlər və o həkim onu müalicə etməlidir ki, sonda bu müsbət nəticə olsun. Çox vaxt bu həkimlər bir yerdə işləməlidirlər. Yəni həm androloq, həm ginekoloq bir yerdə paralel şəkildə işləməlidirlər. Hansı ki, bizim klinikamızda bizim çox yaxşı bir ginekoloqumuz vardır. Hansı ki, biz paralel şəkildə bu problemləri çözürük. Yəni əgər belə bir problemi olan insanlar varsa, müraciət edəsinlər. Yəni ki, sonda mən düşünürəm ki, inanıram ki, onlar məmnun qalacaqlar bundan. Yəni komanda çəkində fəaliyyət göstərirsiniz. Müalicə daha da effektiv olur. Ümumiyyətlə, müalicə, təbii ki, siz qeyd elədiniz, qismən də olsa müalicə haqqında məlumat verdiniz. Altta yatan fəsada uyğun olaraq, fərdi olaraq müalicə metodlarınız necədir? Müalicə ümumiyyətlə, yenə deyirəm, burada fərdi xarakter daşıyır. Yəni, hər bir xəstəyə yanaşma tərzi fərdi olmalıdır. Yəni ki, ola bilər ki, cavan şəxsdə olan bir orta yaşlı nəslin nümayəndəsində olan cinsi problem və yaxud sonsuzluqla olan problem tamamilə başqa bir səbkidə müalicə olunmalıdır. Ona başqa cür yanaşmaq lazımdır. Yəni, burada onu çözmək lazımdır. Nədir problem? Yaşlı adamlarda isə bir başqadır yəni problem. Yəni, bu da yaş faktorunda nəzərə almaq lazımdır və orqanizmdə yenə fizioloji dəyişiklikləri nəzərə almaq lazımdır. Və müalicə taktikası buna uyğun seçilməlidir. Bizdə yəni ki, bu xəstələr bir neçə kursa ola bilər müalicə olunsunlar. Yəni ki, o kurslar arasında olan fərq də ola bilər 2 həftə, 3 həftə, bəzən 1 ayda ola bilər olsun. Və növbəti etaplarda biz xəstələrdə yəni ki, fizioterapevtik müalicə üsullarından da istifadə edirik ki, hansı ki, müxtəlif müalicə üsulları vardır ki, bunlar aparat müalicəsi vardır burada, ola bilər masaj, digər yəni ki, müalicə metodlarından biz istifadə edirik ki, sonda bu yəni sorulma prosesini aktivləşdirmək və yaxşılaşmaya doğru yəni ki, addımları daha da sürətləndirmək məqsədi ilə biz fizioterapevtik metodlardan da istifadə edirik və bayaq da dediyim kimi, yəni ki, burada komanda şəklində və ola bilər ki, bir neçə həkim bu müalicədə iştirak edəsin. Yəni ki, dermatovenerolog, androloq, ginekoloq, yəni əgər onun partnyorunda problem vardırsa, eyni zamanda endokrinoloq və nevropatologunda müayinələrinə, müalicəsinə bəzən ehtiyac olur. Nevroloq qeyd elədiniz, yəni stres faktorlarda kişi sonsuzluğunun birbaşa əlaqəsi var. Bəli, bəli. Birbaşa həm bu kişi sonsuzluğunda bunun əhəmiyyəti vardır. Yəni stres faktorun, yəni ki, sinir sistemində olan sinir psixoloji gərginliyin həm sonsuzluqla bağlı, həm də cinsi funksiyanın pozulması ilə bağlı bunun birbaşa əlaqəsi vardır. Mən öz şəxsi praktikamdan deyə bilərəm ki, müraciət edən xəstələrin biz təxminən 1/3-ində bu halları biz müşahidə edirik ki, onlarda keçirdikləri gərginlik, bu ola bilər işlə bağlı olsun, ola bilər ailədə olsun və yaxud da ki, başqa sosial bir problemlərlə bağlı olsun, bunlar birbaşa onda gətirib o sferada problemlər yaradır. Yəni ki, bu xəstə tutam ki, heç bir problem yoxdur, amma onda yəni deyirəm, cinsi funksiya zəifləmişdir və yaxud sonsuzluq ailə qurmuşdur artıq 2 ildir, 3 ildir, bunların ailəsində övlad dünyaya gəlmir və bu çox ciddi problemlərdir və ona görə də mən demək istəyirəm ki, bu ciddi problemlərə ciddi yanaşmaq lazımdır. Doktor, bizim bir tamaşaçımız sual ünvanlayıb ki, gecə sidiyə getmələr, 3-4 dəfə gecə sidiyə getmək olur, bu məndə prostat vəzi problemi deməkdirmi? Bəli, təbii ki, əgər insan gecə vaxtı 3-4 dəfə durursa ayaq sidiyə getmək üçün, bu artıq problem haqqında xəbər verir. Yəni ki, normada insan 6-7 saat normal yuxusunu almalıdır və bu müddətdə o ayağa durmamalıdır, yəni sidiyə getməməlidir. Gecə yuxusunu almalıdır normal. Əgər onda problem varsa, mütləq şəkildə o vaxtında ona müraciət eləməlidir. Çünki sonradan o problem daha da dərinləşə
dərinləşə, ağırlaşa bilər. Bəzi hallarda ola bilər ki, insan əgər müəyyən qida məhsulları qəbul edibsə, yətərdən artıq çox maya qəbul edibsə, ola bilər bəzi hallarda bir dəfə bu yecə vaxtı dursun sidiyə. Ancaq beləncində normada bu olmamalıdır. Təbii ki, orada problem vardır. Doktor, istəyərdim sana yaxın bizim tamaşaçılarımıza tövsiyələrinizi, məsləhətlərinizi alardıq sizdən. Mən istəyərdim ki, demək, yəni ki, istər gənc və orta yaşlı nümayəndəsi olsun, istər də yaşlı nəsli nümayəndələri. Yəni ki, burada söhbət kişilərdən gedir, şübhəsiz ki, yəni ki, CD cinsiyyət sistemi çox həssas bir orqandır və istər xarici mühit təsirlərinə qarşı, istərsə də daxildə gedən proseslərə qarşı çox həssasdır. Yəni ki, burada söhbət gedir, əgər xəstə kənardan bir infeksiya tutmuşdursa və yaxud da ki, soyuq bir şəraitdə bu soyuqlamışdırsa, eləcə də orqanizm immuniteti zəifləyib, bunda CD cinsiyyət problemi yaranmışdırsa, onu dərhal hiss edəcəkdir. Yəni ki, əgər onlar hiss edirlər ki, klinik olaraq ağrı, diskonfor, CD-yə çıxanda narahatçılıq, tam CD-yə çıxa bilməmək hissi, yəni CD kanalında müəyyən bir gizilti, qaşınma və yaxud da ki, CD kanalında müəyyən bir selektiv frazatın olması, bunlar və yaxud da ki, bu insanlar hiss edirlər ki, artıq cinsi funksiyalarını əvvəlki kimi icra edə bilmirlər, eyni zamanda prostat nahiyyəsində olan ağrı, yaşlı adamlarda dediyim kimi CD ifrazının zəiflənməsi, tamamilə sönməsi, bəzən hallarda isə təzyiqin azalması baş verirsə, onda təbii ki, mütləq şəkildə bunlar narahat olmalıdırlar və müraciət edəməlidirlər. Onlar diqqətli olmalıdırlar, yəni ki, sağlam həyat tərzi keçirməlidirlər ki, onlar bu kimi problemlərlə üz-üzə qalmasınlar. Məhz nikotin, spirtli içkidən çoxlu istifadə eləmək, qeyri-düzgün həyat şəraiti bəzən bu xəstələrdə bu problemlərin yaranmasını gətirib çıxardır. Doktor, çox təşəkkür edirəm. Bizim sizinlə olan vaxtınız bitdi. Təşəkkür edirəm faydalı məlumatlarınız üçün, gəldiyiniz üçün. Yenə gözləyəcəyik sizi. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Və əziz tamaşaçılarımız, mən bir daha xatırladım ki, qonağımız Xətai Estetik Klinikasının dermatovenerolog, androloq Azər Mirzəyev idi.